mənfur erməni silahlı birləşmələri növbəti dəfə atəşkəsi pozub. Müdafiə Nazirliyinin məlumatına görə, noyabrın 29-da ordumuzun Kəlbəcər, Laçın, eləcə də Rusiya sülhməramlarının müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazisindəki erməni silahlıları tərəfindən ordumuzun Ağdam rayonu istiqamətində yerləşən mövqeləri fasilələrlə atəşə tutulub. Dərhal bölmələrimiz düşmənə cavab atəşi açıb və qarşı tərəf susdurulub. Əsgər və zabitlərimiz arasında şəhid olan və yaralanan yoxdur. Hazırda sözü gedən istiqamətlərdə nisbi sabitlikdir. Bir daha bildiririk ki, sərhəddə baş verən gərginliyə görə bütün məsuliyyət Ermənistan hərbi siyasi rəhbərliyinin üzərinə düşür deyə Müdafiə Nazirliyi açıqlayıb.